İyunun 2-sində Nəsimi rayon məhkəməsində hakim Şahin Abdullayevin sədrliyi ilə Təhsil Nazirliyi nəzdində fəaliyyət göstərən Təhsil Problemləri İnstitutunun direktoru Abdullah Mehrabovun təhsil üzrə ekspert Əlüsət Osmanlıya qarşı qaldırdığı mülki iddia üzrə məhkəmə prosesi keçirildi. Prosesdə iddiaçının vəkili Xalid Bağırov, cavabdeh Əlüsət Osmanlı və onun vəkili Elçin Sadıqov iştirak edirdilər. İddiaçının nümayəndəsi Xalid Bağırov Əlüsət Osmanlının Azadlıq qəzetinin 2 fevral 2010-cu il tarixli sayında gedən Mərdanovun Qara Gürüşçüləri adlı məqalədə işlədilmiş təhsil problemləri İnstitut haqqında yazılmış fikirləri əsassız hesab etdiyini və qeyd olunanların təhsil problemlərinə aid olmadığını bildirdi. Cavabdehin vəkili Elçin Sadıqov iddianın əsassız olduğunu və məqalədə ədalətli tənqid balansının pozulmadığını qeyd etdi. Müşavirə elan edən hakim Abdullayev iddianın qismən təmin edildiyini, cavabdehin Azadlıq qəzetinin növbəti sayında təqsir verərək üzr istəməsini, iddiaçının əlimi manatı mənəvi təzminat tələbinin isə təmin edilmədiyini bildirdi. Osmanlı Objektiv TV-yə hakimin bu qərarından apellyasiya şikayəti verəcəyini bildirdi.